Türkiyə polisi bu gün Lotuq Liləqəbli məşhur Azərbaycanlı kriminal avtoritet Nadir Səlfovun qətli ilə bağlantısı olan cinayətkar qruplaşmaya qarşı əməliyyat keçirib. Virtual Azər Türk xəbərlərnə əsnadan xəbər verir ki, Eyni vaxtda 4 bölgədə keçirilən xüsusi əməliyyat zamanı 4 şübhəli saxlanılıb. Qutuqlü ötən 29 avqustunda Antaliyadakı otellərdən birində yaxın ətrafına daxil olan Xan Bakinski tərəfindən gülləlanıb. Cinayət yerindən qaçsa da polislər onu yaxalayıb və hazırda həbsdədir. Lakin qətlin sifarisinin kim olduğu hələlik təsbit edilməyib. Əsas versiya qətlinin övşən Lənkervskilin qlanı tərəfindən sifariş və təşkil edilməsidir. Bildirilir ki, əməliyyat İstanbul polisinin Mütəşəkkil Cinayətqanlıqla Mübarizə şöbəsinin əməkdaşları tərəfindən keçirilib. Polisə Lotu Gülünün qətli ilə bağlıntılı olan cinayətkar şəbəkə barədə əməliyyat məlumatı daxil olub. Şəbəkənizləm polislər şüphelləri yaxalamaq üçün 4 vilayətdə eyni zamanda əməliyyata başlayıblar. Əməliyyat İstanbuldan başlayıb, Ərzum, İzmi və Közalda davam edib. Həmin qruplaşmanın liderinin N.C adlı şəxs olduğu bildirilir. Polis əməliyyatının nəticəsində saxlanılanlar isə N.A, C.K, N.A e və M.Y adlı şəxslərdir. Əməliyyat anları polis kameraları tərəfindən qeydə alınıb. Son məlumatlara görə Türkiyədə lotu gülünün qətlinə görə bu gün polisin eyni vaxtda 4 bölgədə həyata keçirdiyi əməliyyat zamanı saxlanılan Vövşən Lənkəranın qardaşı Namiq Səyinov nadamlardır. Onların hamısının xarici ölkə vətəndaşları olduqları bildirildi. Polis saxlanılan şüphellərin ötən ilin avqustunda Lotuqulun öldürülməsinə aidincə cinayətin törədilduğu otellərdən necə qaçdıqlarına dair görüntüləri də onun yaxalanmasının görüntüləri ilə birlikdə mətbuatda təqdim edib. Namir Saniyevin yaxalanması üçün əməliyyatın isə davam etdiyi bildirildi. Türkiyə kİV-lər xatırladı ki, Lotuqul 2018-ci ilin avqustunda İstanbulda Vəfşen Lənkanskın güllələnməsinin sifarişçisi hesab edilirdi.